Ölkəmizdə ilk səsli film 1936-cı ildə lentə alınıb. Həmin ekran əsəri Mavi Dəniz Sahilində adlanır. Bu filmin çəkilməsində Mirzə Mustafayevin də böyük rol olub. O burada ikinci operator kimi çalışıb. Mirzə Mustafayev 1930-cu illərdən operator kimi fəaliyyət göstərməyə başlayıb. O 1932-ci ildə məşhur yazıçılar İlya İlf və Yevgeni Petrovun əsəri əsasında ekranlaşdırılan Direktiv Band filmində kamera arxasında olub. Mirzə Mustafayev 2-ci Dünya müharibəsi zamanı da kameranı əlindən yerə qoymayıb, o ön cəbhədə çəkilişlər aparırdı. Mirzə Mustafayev bir qalanın sirri, olmasın bu olsun kimi filmlərdə də iş başında olub. Əşi, o qədər qəliz danışırsan ki, bilmək olmur ki, nedir sən? Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam, amma sənin dediğimi anlamıram. Bu bir savadlar hardan başa çıxır? O təkcə operator kimi fəaliyyət göstərməyib. Mirzə Mustafayev həm də filmlərə ssenari yazıb. O 1966-cı ildə bir qısa metrajlı filmin ssenari müəllifi olub. Həmin il Neftçi klubu SSRİ çempionatının bürünc medalına layiq görülmüşdü. Bu səbəbdən də 1966-cı ildə Bürünc Neftçi adlı film lentə alınıb.